Türkiyə və İran arasında sərhəddin uzunluğu 500 kilometrdir. İki ölkə arasında illik ticarət dövrliyəsi 7,5 milyard dollar təşkil edir. Hər il 1 milyon İranlı Türkiyəyə səfər edir. Lakin aprel ayında Türkiyə prezidenti Abdullah Gül Pakistanlı və Əfqan həmkarları ilə Əfqanistanda vəziyyətə dair forumu ev sahibliyi edəndə İran prezident səviyyəsində orada təmsil olunmayan bir neçə ölkədən biri idi. Türkiyə-İran münasibətləri ilə məşğul olan təhlilçi Eliot Hentoff bunun səbəbini izah edir. İran Türkiyədən tamamilə razı deyil, heç vaxt da olmayacaq. Hentoff deyir ki, İran liderləri 30 il bundan əvvəl İslam inqilabı baş verəndə onun yarısı qədər zəngin olan bir ölkənin indi ondan 2 dəfə zəngin olmasını çaşqınlıq və həsəd hissi ilə qarşılayırlar. Bu baxımdan, durğunluq inkişaf etməmiş qonşusunun indi model lider olmasını görmək çox məyusedicidir. Bu müəyyən mənada siyasi münasibətlərə təsir göstərir. Hələ Türkiyənin liderliyini qəbul etmək də var. Son illər Ankara və Tehran arasında siyasi dinamika başdan ayağa dəyişib. Bu gün Türkiyə Yaxın Şərqdə əsas siyasi və iqtisadi qüvvədir. Türkiyə dünyada iqtisadi cəhtdən inkişaf etmiş 16-cı ölkədir. İran Ankaraya iqtisadi cəhtdən faydalanmaq və əməkdaşlıq üçün üst tutur. Türkiyə İsrail və Suriya arasında müzakirədə vasitəçilik edib, Lüvanda siyasi birliyin yaradılmasında Suriya və Səudiyyə Ərəbistan liderlərinin bir araya gətirilməsində rol oynayıb. Lakin hazırki siyasi strategiyasına aparan Türkiyə İranın həmçinin müsəlman dünyasının müdafiəçi rolunu əlindən alır. Keçən həftə Ankara Fələstin ərazilərində İsrailin etirazına baxmayaraq sənaye zonasının yaradılması niyyətində olduğunu bildirmişdi. İsrailin keçən həftə Qəzzada Türkiyənin İsrailəsinə hücum etməsi Türkiyənin Fələstinlilərin yeni müdafiəçisi rolunun güclənməsinə xidmət etmişdir. Region və onun hüzurlarından kənarda Mustafa Zəfrin, yəni əzlənənlərin müdafiəçisi kimi rol əvvəllər İranın bir hissəsinin oynadığı roldur. İran özünün inqilab kontekstində lider kimi görə bilər, lakin o vaxt ortada o var idi. İndi isə buna daha yaxşı alternativ görürsünüz. Təhlilçilər deyir ki, Ərəb küçələrində sünni Türkiyədə mövcud liberal İslamın regionda davamlı münaqişələrin həlli səylərinə rəhbərlik edə biləcəyi ilə bağlı ümidlər var. Bu deməkdir ki, Yaxın Şərqdə aparıcı ölkələr İslam Respublikasının siyasi dəstəyinə artıq arxalanmır. Keçən həftə Həmas flotili hücumdan sonra İranın Qəzzaya gedən gəmini müşayiət etmək haqqında təklifini rədd edərək İranın köməyinin yalnız vəziyyəti çətinləşdirə biləcəyini bildirmişdi. İranın tərəfdarları ya da onunla əlaqəsi olan Hezbullah və Həmas kimi qruplar İranın nüfuzunun Türkiyənin nüfuzu qədər dəyərli olmadığına dair siqnalı çox tez başa düşüb. Birləşmiş Ştatlarda etibarlı sorğular göstərir ki, Fələstinlilərin demək olar yarısı və Lübanlıların 60 faizi İranə meylli deyil. Türkiyənin özü də daxil olmaqla müsəlman əhalisi çox olan ölkələrdə eyni sorğular prezident Mahmud Əhməd Necadın dünya məsələlərində düzgün işlər görə biləcəyinə etibarın olmadığını göstərir. İran Türkiyənin nüfuzunun artmasına qarşıx reaksiya göstərə bilər, lakin Ankara qonşusunun nüvə proqramına görə hərbi gücə yol verilmədən məsələni həll edə biləcəyinə əmindir. Ankara və Tehranın bölüşdüyü bu maraq bu iki qonşu ölkəni ən sıx bağlayan bir əlaqədir. Türkiyə rəsmiləri keçən ay Vaşinqtonda hökumətin BMT-nin Tehran'a qarşı sanksiyaların sonuncu raundu əleyhinə səs verməsini müdafiə ediblər. Türkiyənin Abuxdakı səfiri Namiq Tan. Sanksiyalar ya da qüvvədən istifadə edildikdə ən çox zərər çəkən Türkiyə olacaq. Bizdən bu yükü çəkməyimizi istəyirlərsə, bizə İranla effektiv dialoq aparmaq imkanı da verilməlidir. Biz İranın düz yanındayıq. Sizin kimi 10000 kilometr uzaqda gözəl bir ölkədə yaşamırıq. İran liderlərinin Türkiyənin regionda nüfuzunun artmasına həsəd etməsinə baxmayaraq, Tehran Türkiyəyə ümumilikdə müsbət qüvvə kimi baxır. İran Rusiyadan sonra Türkiyəni təbii qazla təmin edən ikinci ölkədir. Türkiyə həm də NATO-nun və müəyyən mənada İsrailin İranın sərhədlərinə yaxınlaşmamasında buffer rolunu oynayır. Lakin Hentov kimi təhlilçilər deyir ki, Ankaranın müsəlman dünyasında nüfuzu Tehranın ərəb küçələrində mövcudluğunu tamamilə kölgəyə salır əvvəl-axır Türkiyənin uğuru İran üçün itki ola bilər. Vaşinqtondan Dilşad Əliyarlı, Amerikanın səsi.